Tahir Bey, başınızı... Mənim əvvəl adım Tahir olub. Tahir! Sizin adınız Tahir olub. İlk dəfədir bunu işitirəm. Necə Tahir olub? Atam Tahir qoyub mənim adımı. Aha. Sonra qonşuda bir bizim bir ayna adına bir bibimiz elə bir gəlib atama şikayət edib ki, mənim də oğlum adı Tahirdir, sən niyə oğluna Tahir qoymusan? Aha. O atam da dedi ki, mən də hardasa üstündən bir 4 ay, bir 6-7 ay keçmişim işte belə. Sonra gedib pasport sola deyib oradan o t h-nın yerinə c yazdım da. Şok. Mən ilk dəfədir, heç dəfə sizinlə veriş olmuşam, sayını itirmişəm. Yəni biz sizinlə çox səmimi söhbətlərimiz, mənim digər bir verişim vardı, heç kim bilmədiklərini də ilk dəfə eşidirdim.